But Abbas of Saddas. Deməli gördüyünüz kimi əziz dostlar, tapdı öz qismətin axtarı və sonunda arzusuna çatdı. Köhnə adət ənənələri qorumaqda davam etdirir. Bugün gözəl bir gündür Bərdənin kəndlərinin birində. Gəlin kortejinin qarşısına çıxdı və o öz şirinliyini alır gəlin maşından. Bu da təzə hiss oldu, stolu qoyub yola yeni priyomdur. Hələ ki, razılaşmır verilən summa ilə. Yəqin ki, o böyük summa istəyir. Halal olsun, bu boyutda kortejə tapdıq. Düyün qarşısına çıxır və sonda öz arzusuna çatır. Deyəsən elə yenə kəsir. Sənə birini də kəsdi. Sənə halalı tapdıq ikinci maşının qarşısını kəsir. Konkret olaraq bu şəxs rüşvətxorluqla məşğuldur. Toy kortejlərindən qeyri-qanunsuz rüşvət tələb edir. Özü də yeni stola əl atıbdır. Stolla durur yolun ortasında.